Suiqəstlər, ölüm, terror. Sanki dünyanın nizam intizamına çevrilib. Ölüm hər zaman var. Biri var əcəllə, biri də var. O birini birazdan biləcəksiniz. Salam, vergülə hoş gəlmişsiniz. Bəzi insanlar şanslı olaraq doğulurlar. Bəzən qarşımıza çıxır ki, filan kəsə az qala maşın vuracaqdı, dağdan aşacaqdı, güllə yanından belə keçdi və s. Bu şanslılardan biri də Leonid İliç Brejnevdir. Brejnevə nə az nə çox düz 16 dəfə atəş açan sovet zabiti bəs kim idi? Bu hadisə 1969-cu ildə baş verib. Bəlkə də həmin dövrdə heç kimin ağlına belə gəlməzdi ki, kimsə ölkənin birinci şəxsinə baş katibə atəş açacaq. Dayanmadan 16 gülləni Brejnevin avtomobil karvanına tuş edəcək. 1969-cu ilin yanvarında SSR-nin Soyuz 4 və Soyuz 5 kosmik raketləri tarixdə ilk dəfə kosmosda birləşib. Bu böyük nailiyyətlə bağlı keçiriləcək tədbirlərdə kosmonavtları Vnukovo aeroportunda Leonid İliç Brejnevin şəxsən qarşılaması, daha sonra isə Kremldə dövlət mükafatları ilə təltif olunma mərasimi planlaşdırılmışdı. Tədbirin keçirilməsi yanvarın 21-ində nəzərdə tutulmuşdu. Ancaq bu tarix Vladimir İliç Leninin vəfatı günü olduğundan sonradan 22-sinə keçirilir. Və təbii ki, kosmonavtları Kreml qarşısında alqışlamaq arzusu olan paytaxt sakinlərini mətbuat vasitəsilə bu haqda məlumatlandırıblar. Brejnevə sui-qəsd edəcək şəxs isə bu haqda gec məlumat əldə edib. Ancaq bu gecikmə onun xeyrinə olub. Bəs bu şir ürəyi yiyən sui-qəsdçi kim idi? Viktor İlyin 1947-ci ildə Leninqradda anadan olub. Valideynlərinin hər ikisində xronik alkoqolizm xəstəliyi olduğundan o körpəliyindən uşaq evinə verilib. Qısa bir müddət burada qaldıqdan sonra Viktoru övladı olmayan bir qadın övladlığa götürüb. 10 yaşı olanda nənəsi ona övladlığı götürülməsini barədə bəzi gerçəkliklər açıb. Bu xəbər Viktor İlyini sarsılıb və həmin gündən onda özünə qapanıqlıq yaradıb. Viktor topografiya texnikumunu bitirdikdən sonra Leninqrad vilayəti ətrafında ordu sıralarında hərbi xidmətə yollanıb. Aldığı texnikumda hərbi kafedr olduğundan o xidmətini kiçik leytenant rütbəsində zabit kimi başlayıb. Nümunəvi xidməti ilə fərqlənən İlyin həm də qeyri-adilikləri ilə seçilirdi. O zabit yoldaşlarına Amerika Birləşmiş Ştatlarının prezidenti John Kennedy-yə qarşı olan sui-qəsd haqqında tez-tez söhbət açıb və bu söhbətlərin sonunda xüsusilə bir cümləni vurğulayıb. Bir atəşlə də tarixə düşmək olar. 23 yaşlı Viktor İlyin sevdiyi qızla mübahisə edib, ayrılanda da müəmmalı bir ifadə işlədib. Yaxın günlərdə mənim kim olduğumu sən eşidəcəksən. Əlbəttə, söylənilən bu fikirlər heç kimdə onu törədəcəyi hadisə barədə şübhə yaratmırdı. Ancaq onunla həmsöhbət olanlar bu ifadələri hisslərin, emosiyaların məhsulu kimi qiymətləndiriblər. 1969-cu ilin yanvarın 20-sində Viktor İlyin hərbi hissədə sutkalıq növbəyə daxil olur. Səhərisi gün yanvarın 21-də səhər saat 7-8 radələrində hərbi hissənin əsas növbətçisi kimi səhər yeməyinə gedəndə İlyin bu fürsətdən istifadə edərək silah saxlanılan xüsusi otaqdan 2 ədəd Makarov tipli tapanca və 4 ədəd güllə darağı götürərək hərbi hissəni tərk edir. Ancaq 2 saatdan sonra Leninqrad Moskva reysi ilə paytaxta uçur. O yalnız Moskvada xəbər tutur ki, kosmonavtlarla bağlı tədbir yanvarın 22-sində keçiriləcək. Viktor İlyin həmin gecəni Moskvada yaşayan və vaxtilə daxili işlər orqanlarında çalışmış qohumu gildə keçirməyə qərar alır. Gəlişinin səbəbini isə qohumlarına belə izah edib ki, Sovet kosmonavtlarının qarşılanma mərasimində iştirak etmək istəyir, ancaq bu iştirakin hansı məqsəd daşıdığını gizlədir. Səhərsi günü evdən çıxanda qohumundan milis şinelini geyinmək istədiyini xahiş edir və bu istəyi belə əsaslandırır ki, o milis formasında kosmonavtların avtomobillərinin keçdiyi yola daha yaxın məsafədə dayana bilər. Beləliklə, hərbiçi İlyin milis İlyin kimi Kremlin qarşısına tələsir. Çoxsaylı insanların arasında geydiyi formaya görə birinci sırada özünə yer tuta bilir. İldən sonra Viktor İlyin həmin anlar haqqında xatırladıqlarını və törətdiyi əməli belə bölüşür. Avtomobil karvanı Kremlə yaxınlaşanda meydana toplaşanlar alqışlamağa başladılar. Əvvəlcə birinci avtomobil keçdi. Özlüyümdə dəqiqləşdirdim ki, Brejnev birinci avtomobildə ola bilməz. Nəzərdə tutmuşdum ki, ikinci və üçüncü avtomobildə hədəf seçmək lazımdır. Düşündüyüm kimi də etdim. Düzdür, maşında kimlərin əyləşdiyini görmürdüm. Tapancaların ikisini də çıxarıb hər ikisindən atəş açmağa başladım. 16 atəşdən 9-u ikinci və üçüncü avtomobilləri tutdum.
tutmuşdu. Brejnev isə 4-cü avtomobil deymiş. Bir göz qırpımında karvanı müşahidə edən motosikletçilərindən biri üstümə şığıdı və elə həmin andaca mülki geyimli şəxslər məni qandalladılar. Açdığım atəşdən sürücülərdən biri öldü. Bir neçə nəfər isə yaralanmışdı. O cümlədən kosmonavtlardan Bereqoyev və Nikolayev də zədə almışdılar. Hadisədən heç bir saat keçməmiş Viktor İlyin Dövlət Təhlükəsizlik Komitəsinin sədri Yuri Andropovun suallarını cavablandırıb. Bir il davam edən istintaqdan sonra İlyin ruhu xəstə kimi Kazan şəhərində qapalı psixiatriya xəstəxanasına yönləndirilib. O 18 ilin cəmisi 5 kvadrat metrlik palatada tək qalıb. 18 ildən sonra onu Leninqraddakı eyni təyinatlı xəstəxanaya köçürüblər. Nəhayət 1990-cı ildə SSRİ Ali Məhkəməsinin hərbi kollegiyası onu xəstəxanadan çıxarılması haqqında qərar qəbul edir. Viktor İlyin məcburi müalicədən azadlığa çıxdıqdan sonra 20 illik əmək haqqını hələ bununla yanaşı xəstəliyi ilə bağlı birinci qrup əlil olduğuna görə Leninqrad şəhərində bir otaqlı mənzil almağa da nail olur. Viktor İlyinin törətdiyi sui-qəsd haqqında ictimaiyyətə geniş məlumat verilmir. Rəsmi məlumatlarda isə onun kosmonavtlara qarşı sui-qəsd etmək istədiyi göstərilib. Törədilmiş bu cinayət haqqında bir çox versiyalar irəli sürülüb. Bu hadisənin arxasında hansısa qüvvələrin dayandığı da söylənilir. Versiyalardan biri SSRİ DTK-sında Yuri Andropovla Semyon Svigunun qarşı durması faktı da səslənib. Ancaq bir çox tarixçilər və siyasətçilər bu versiyaları yanlış qiymətləndirərək Viktor İlyinin həqiqətən də ruhi xəstə olmasını əsas qəbul ediblər. Viktor İlyin də bu şayələrin əsassız olduğunu söyləyib. Haqda yayılan şayələr bu sui-qəsdin sifarişli olması ilə bağlı səslənən fikirlər hamısı yanlışdı. Bu mənim şəxsi fikrim olub və bu haqda mən heç kimə heç nə danışmamışam. Mənə elə gəlirdi ki, Brejnevi öldürsəm ölkədə hər şey yaxşılığa doğru dəyişəcək. Açığını deyim ki, məqam gözləyirdim. Kosmonavtların məsələsi gündəmə gələndə artıq mənim çox sadə hikmətdən ibarət olan planım hazır idi. Hərbi hissədən silah götürmək və Brejnevi güllələmək. Həmin anlarda ölümün haqqında belə düşünmürdüm. Düşündüyüm tək o idi ki, məqsədimə nail olum. Bu gündə heç bir peşmançılıq hissi keçirmirəm. Yalnız günahsız sürücünün ölməsində özümü çox narahat və günahkar sayıram. Hazırda Viktor İlyin Sankt-Peterburq şəhərində yaşayır. 20 illik məcburi müalicəsində tənha ömür sürən İlyin hələ də səsli küllü şəhər həyatına uyğunlaşa bilmir. Bəlkə də elə ailə qurmamağının səbəbi də budur. Baş katibi öldürüb insanları ağ günə çıxarmaq istəyən bu qeyri-adi killer yenə də insanlara kömək etmək istəyindən vazgeçmir. Ancaq bu dəfə kiminsə öldürməklə yox, aldığı təqaüdlə imkansızlara əl tutmaqla. Bəs sizcə Viktor İlyin həqiqətdə kim idi? Və ya ən əsas sual, bu kimin sifarişi idi? Qurbanın yoxsa düşmənlərinin? Sağ olun, salamat qalın.